Həsən Məkim, mən adım Baxtam Şəxliyar. Mən data oku mərkəzinə, robota texnika kursuna gəlib ürpmən, mənə bir əgənimə 5 ay oldu. Здравствуйте, меня зовут Бахтияр Фемир. Я уже учусь на курсе робототехники 5 месяцев. И сегодня мы создали, так сказать, проект. С помощью 5 вольт можно включить лампочку. Бүгінгі бізәні темамыз реле модуль болды. Реле модуль, іші көріп тұрған нәрсәләріз. Бұй ардамында өзін ішетсек болады. Ішінде 220 вольтлы лампочкаләні, я болмаса қархил техникаләні, бытавай техникаләні, 5 вольт аркалы басқарсак болады. Нішетіп, бізәрі керек болады бұн үшін. Проверка үшін лампочка керек болады, реле модуль керек болады. Arduino, breakboard, bluetooth modul, hit telefon gerek burada, telefonda başkarış için. Bize şu lampiskelerini, bu tavoy teknikelerini bluetooth'da başkarış, yani distansiyadan başkarış. Buna Nişat Bətəmiz bize uzun kodunu yazdık, vəzlən düzüb çıktık, iyi işletsek buladı. Sonra naşı tema это daily modul. Нам понадобится bluetooth, сам этот модуль и лампочки, которые работают при 220 вольт. С помощью телефона, с помощью обычного телефона мы можем включить лампочку, которая работает при 220 вольт. Hazır, mən sizlərə, mən Nişat bir işləşən göstərib verəm, yine. Bu Arduino'nun özünə proqramması, yine hazır bizə mənə bassaq, Arduino'a buyruq verəmiz, telefon yardımında Arduino mənə yak deydi, yak da buyruq verəmiz. Lampiskələsə reliyə tok yuvarəddən şündətdirib işliydi bu. Bu Bluetooth model ələsə vasitəçi, stop telefonda başqarış üçün gərək boladı. Əgər mənə bassaq, Arduino buyruq verən boramız lampiçkəni ölçədə, deyə lampiçkə ölçədi. Yenə, şündətdirib işləyidi. Как мой друг уже объяснил, если мы нажимаем на кнопку, Bluetooth модуль как проводник отправляет команду Arduino, чтобы Arduino отправила команду к лампочке. Нажимаем на кнопку и она включается. Bu hazır görüb duran nərsələri izni ödəm etsəb oladı. Tap şündətdirib lampiçkələri öləsəb oladı. Yukarıda xaladilnik, kondisioner, həmmə bütavay texnikələri öləsək oladı. Özərimiz ödəzət. Bu hazır bir də nəkuratına durdu. Öydə devalını arkasına mı bir yerə gizləb qoysaq oladı. Görünməyədə onətib şunu öydə işlətsək oladı. Hər ki, özərimizə komfort yaratsaq oladı. Какая же польза от этой конструкции? Мы можем вместо лампочки подключить к телевизору, к холодильнику, кондиционеру, вентилятору и прочей бытовой технике. И использовать, ну, пригодным для себя, там, комфорт, в принципе. Без Анны Кюзачта Даунатинг, без Анны Намзор, проект Лана, это все харахят Кламес, Хайр. Мы откроем бизнес. Себе шмотки, мы купим себе тапки, мы открываем бизнес, мы будем делать бабки, мы будем делать все, пока ты плачешь на полставки, мы открываем бизнес, мы будем делать бабки, мы купим себе шмотки, мы купим себе тапки, мы открываем бизнес.